2024-cü ilin Porsche Macan çıxır əziz dostlar auksyona. Maşın 2 motorlu. 25 min yerişi var, 80 min dirhəm stat qiymətli maşın çıxır auksyona. Gördüyünüz kimi ön hissəsində maşına bir dənə sol fara lazım olacaq əziz dostlar. Deməli bu aşağı plasması yerindən çıxıb təmirə yaralıdır, yerinə taxılacaq. Sağ maşının zədəsiz. Arxası gördüyünüz kimi əziz dostlar maşın zədəsizdir. Bir dənə bu frində xırda cızıqlar var. Və sol hissəsi maşının zədəsiz. Maşının asarsız daxil olması kör nöqtə sensoru var. Keçək maşının interyerinə. Qara koca salon, silenan elektron idarə olunması yaddaş paketindən premium səs sistem Bose mövcuddur. Gördüyünüz kimi əziz dostlar maşında heç bir ayla açılmayıbdır. Böyük panorama şüşə, sensor klimata idarə olunması, böyük monitor. Kim istəsə əziz dostlar əlaqə saxlasın 1K23-dür. Bu maşını çox gözəl bir qiymətə əldə edə bilərik. Buyurun əziz dostlar, zənglərinizi gözləyirik. Bir dənə maşına fara lazımdır.